Salam, hər vaxtınız xeyir olsun, əziz Soydaş izləyiciləri. Soydaş proqramının növbəti buraxılışında yenə də sizindik. Bugün Soydaş çox özəl bir gündə sizinlə görüşə gəlib. Tam 13 il bundan öncə Təbrizdə, yəni Xordad ayının birində, may ayının 22-sində yeni oyanış hərəkatı baş qaldırdı. Bugün həmin oyanış hərəkatından tam 13 il keçir və həmin oyanış hərəkatında şəhid olanları rəhmətlə anırıq və soydaşlarımızın milli haqlar uğrunda mübarizəsində, istiqlal uğrunda mübarizəsində və öz dövlətçiliyi uğrunda mübarizəsində uğurlar diləyərək bugünkü verilişimizi başlayırıq. Bugünkü verilişimiz elə Güney Azərbaycanla bağlıdır. Yəni, son günlər İran ətrafında baş verən olaylar, İranda müharibə təhlükəsi məsələlərinin qaldırılması və şübhəsiz okeanın otayından müharibə siqnallarının çalınması bizləri də İstər İrana bir məntəqə ölkəsi kimi, istərsə də 35 milyonun artıq soydaşımızın yaşadığı bir ölkə kimi bizlər də nigaran etməyə bilməz. İranın gələcək taliyi necə olacaq? İranda müharibə təhlükəsi və Güney Azərbaycan məsələsi necə xarakterizə oluna bilər? Bütün bu suallara cavab verməkdən ötürü və bunun ətrafında yaranan suallara cavab verməkdən ötürü bugünkü verilişimizə hörmətli alimimiz, Kitab Azərbaycan Hərəkatının sədri, filosof, tədqiqatçı alim Yasəmən Qaraqoyunlu və politolog Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyevi dəvət etdik. Hər ikinizi salamlayırıq və əziz, inanırıq ki, əziz izləyicilərimizə bugün maraqlı mesajlarımız olacaq, yəni sizin fikirlərinizi çatdıra biləcəyik. Elə Talih bəydən başlayaq, çünki məsələnin sırf siyasi politoloji tərəflərinə toxunmaqla başlamaq istəyərdim ki, məntəqədə nə baş verir? Siz bir politoloq kimi və siyasi partiya təmsilçisi kimi bunu necə dəyərləndirirsiniz? Təşəkkür edirəm, Rüfət bəy. Mən də öz növbəmdə Soydaş proqramına və Kanal 13 internet televiziyasına, yaradıcı heyətinə öz təşəkkürümü bildirirəm ki, belə vacib, aktual mövzu ətrafında bizi müzakirəyə dəvət eləmişsiniz. Bugün baş verənlər əslində bugünün belə deyək də olayları olaraq ortalığa çıxmış hadisələr deyil. Bu hadisələrin bir az tarixinə nəzər salsaq görərik ki, əslində Amerika ilə İran arasında baş verən, yəni əsas qarşıdurma bugün Amerika-İran, hətta dünya mediası Amerika-İran müharibəsi baş verə biləcək deyə xəbər anonslayır və ayrı-ayrı ölkələrin, hətta bizim ölkəmizin də siyasi ekspertləri bu məsələ ilə bağlı şərhlərini dəyərləndirərkən İran-Amerika müstəvisində bunu təhlil edir. Amma bu İranda İslam inqilabından sonra İran dövlətinin ki, elan elədiyi bir siyasi dəstiqatif var ki, dünyada xüsusilə də müsəlman şiə coğrafiyasında şiə ideologiyasının, şiə dünya görüşünün hakim ideologiya, hakim cəryana çevrilməsinə bağlı apardığı ardıcıl xətt və xüsusilə də son illər istər Yəməndə, istər Suriyada, İraqda şiə azlığının rolunun və mövqeyinin gücləndirilməsinə bağlı apardığı siyasət istər-istəməz bölgədəki İsrail və son zamanlar Ərəb NATO-su adlandırılan Ərəb dövlətlərinin, yəni Səudi Ərəbistanı başda olmaqla Birləşmiş Ərəb Əmirliklərinin, Bəhreynin və digər Misrin ortaq hərəkət etməsinə səbəb olmuşdur. Amma mən hesab eləmirəm, bu mənim təəssüratım deyil, eyni zamanda qeyd elədiyim kimi ayrı-ayrı ölkələrin, ciddi siyasi ekspertlərin, ciddi strateji mərkəzlərinin də yanaşması bugün ondan ibarətdir ki, yaxın şərqə, xüsusən də Fars körfəzi adlanan, bizim də Kənkər körfəzi kimi qəbul elədiyimiz bölgəyə Amerika hərbi donanmasının cəmləşməsi İrana qarşı müharibə deyil, İrana qarşı hərbi psixoloji müharibənin daha da genişləndirilməsidir ki, bilirsiniz ki, İran da artan təzyiqlərin müqabilində Hörmüz boğazını bağlayacağını, əgər mən neft sata bilmirəmsə başqalarına neft satmasına serisi qalmayacağı kimi verdiyi bəyanatı əməli olaraq ortaya çıxmaması üçün İrana olan hərbi psixoloji bir baskıdır. Biz bunun şahidi olduq ki, İran dediklərinin sözlə qalmadı. Düzdür, mən bunu birbaşa İranı qınamıram, daha doğrusu ittiham edə bilmirəm. Çünki bununla bağlı hər hansı üzərinə götürmək kimi faktlar yoxdur. Amma Körfəzin özündə bildiniz ki, bir neçə hərbi, daha doğrusu neft tankerlərinə olan Əl-Füceyrə limanında 4 tankeri vurdular. Bəli,
4 tanker vuruldu və eyni zamanda Səudiyyə Ərəbistanı Suudi Aramco şirkətinə məxsus nasos stansiyası bəli, vuruldular. Baş verən problem eyni zamanda Azərbaycan neft tankerinin Türkiyə ərazisində bəli, Dinizli sərhəd məntəqəsində vurulması. Bütün bunlar neft və neft ətrafındakı proseslərə də öz təsirini göstərdiyinə görə Amerika çalışır ki, İranın bax bu kimi gözlənilməz xüsusən neftlə bağlı oyunlarda Amerikanın planlarını pozmasın. Burada müharibə ehtimalı bugün üçün real görünməsədir, amma masada yatırılmış bir nömrəli məsələ deyil. Mən bu fikirləri səsləndirərkən, ifadə edərkən daha çox istərdim ki, Trump'ın müharibə retorikası fonunda həm də mesajlarına xüsusilə diqqət elə ki, mən Tehrandan zəng gözləyirəm. Biz oturub danışa bilərik, daha ədalətli bir saziş imzala bilərik. Konkret olaraq şərtlər qoymalıdır. Bəli və eyni zamanda İran prezidentinin Trump'ın belə deyək də bu mesajlarına verdiyi cavab mesajlarını nəzərə çatmaq istəyirəm ki, Ruhani də bildirir ki, biz təhdid və sanksiyalar altında heç bir danışıqlara getməyəcəyik. Yəni və dünən də sözünüzə qüvvət olaraq İran bir daha öz sentrifuqalarını və uran zənginləşdirilməsini, yəni az güclü ya yüngül uran zənginləşdirilməsi üzrə deməli fəaliyyətlərini artıracağını elan etdi və bununla bağlı İran öz fəaliyyətlərinə saxlamayacağı, yəni əvvəllər bildiyiniz kimi nüvə sazişi ilə bağlı öhdəlik götürmüşdü və keçən il Amerikanın oradan çıxması və artıq İran da ondan imtina etdi. Yəni faktiki olaraq bugün artıq 6-lar ölkəsindən 5-i qalıb, Amerikada çəkilib. Proses olduqca mürəkkəbdir. Son günlər bununla bağlı fərqli fikirlərin şahidi oluruq. Həmin o fərqli, yəni rutin olmayan fikirlərdən biri də Yasəmin xanım sizə məxsusdur ki, yəni artıq sizin mesajlarınızdan müharibənin olması ehtimalı daha güclü görünür. Mən istəyərdim ki, bu mesajlarınızı bizim soydaş izləyiciləri üçün də açıqlayardınız. Təşəkkür edirəm, Rüfət bəy. Siz Talib bəyə məsələnin siyasi tərəfini açmağı xahiş etdiniz. Məsələni siyasi aspektdən qiymətləndirdikdə mən buna resurslar olunan mübarizə deyirəm. Konkret olaraq neft və digər xam mal resurslar olunan mübarizə. Eyni zamanda geopolitik nəzarət. Məsələni geopolitik baxımından təhlil etdikdə geopolitikada bir nəzəriyyə var. Dəniz gücü və quru güclərinin savaşı. Talassokratiya, Teymurokratiya. Bu həm də o savaşı andırır. Yəni o savaşdan bizə xəbər verir. Amma fəlsəfə başqa aspektdən baxır məsələlərə. Siz bizə, mən özümü heç vaxt filosof adlandırmıram, amma şübhəsiz ki, mən fəlsəfə tədqiqatçısıyam. Fəlsəfə məsələlərə başqa aspektdən baxır. Fəlsəfə bu qarşıdurmanı şərq-qərb qarşıdurması kimi qiymətləndirir. Sivilizasiyalar arası, mədəniyyətlər arası bir qarşıdurma və müharibə kimi. Yəni, Huntington'a istinad edirsiniz? Əlbəttə və fəlsəfə ədalət axtarır. Niyə bu savaş baş versin? Fəlsəfə ədalət axtarır. Və SCM-in çöküşündən dərhal sonra ilk öncə Fukuyama, Amerikan alimi Fukuyama, Frensiz Fukuyama, Fukuyamadan sonra Huntington, ondan sonra Bzezinski, ondan sonra Bernard Lewis'un biz əsərlərini oxuduq. Bütün əsərlərdə bir qorxu var. Bütün əsərlərdə bir çağırış var. Siz bilirsiniz, Toynbee'nin, Spengler'in nəzəriyyələri var. Hər bir sivilizasiyada bir yaradıcı azlıq fəaliyyət göstərir və yaradıcı azlıq qlobal meydan oxumalara cavab reaksiyasını hazırlayır. Adlarını seçdiyim alimlər, filosoflar da, sosioloqlar da Amerikanın yeni qlobal çağırışlar qarşısında strategiyasını hazırlayan şəxslərdir. Fukuyama qeyd etdi ki, SSRİ çöktü, artıq ideoloji müharibələr bitdi. Yəni, kommunizm, liberalizm arasındakı savaş bitdi. Onu da qeyd edim ki, hər iki ideologiya qərb mədəniyyətinin doğurduğu bir ideologiyaydı. Və Fukuyama qeyd edir ki, indi və qərb mədəniyyəti kürəsəl qalib gəlir. İdeoloji savaşın bitməsi ilə qərb mədəniyyəti bütün yer kürəsinə yayılır və qərb mədəniyyəti zəfər çalır. Lakin qərb mədəniyyətinin zəfər çalmağına mani olan bircə faktor. O da İslam faktorudur. Həmin dediyim Fukuyama bu qorxunu irəli sürür. Amma Huntington da ona bir cavab yazdı. Fukuyama qeyd edir ki, qərb mədəniyyəti İslam mədəniyyəti üzərində zəfər çalmalıdır.
zəfər çalmaqla tarix sona yetəcək. Huntington ona cavab verdi ki, yeni bir qlobal savaş gündəmə gəlir. İdeoloji savaş bitsə də, mədəniyyətlər arası, sivilizasiyalar arası savaş gündəmə gəlir. Və Huntington da uyarır, Amerikaya çağırış edir, qərb sivilizasiyasına çağırış edir ki, indi artıq sizi yeni bir mübarizə, qarşı durma dönəmi gözləyir. Bu mədəniyyətlər arası savaşdır və statistik orada, belə deyim, tədqiqatlar aparır ki, İslam dünyasında texnoloji yüksəliş olmasa belə, demografik yüksəliş artım var. Bir də ki, son illərdə, 50-ci illərdən etibarən İslam dünyasında neftdən gələn gəlirlərlə təhsildə yüksəliş var, texnoloji yüksəliş var və İslam sivilizasiyası heç də zəif deyil, əksinə günü-gündən inkişaf edir, mədəniyyət böyükdür, mənəviyyat böyükdür, əxlaq böyükdür, qərb sivilizasiyasında isə hedonizm, utilitarizm, kosmopolitizm qərb sivilizasiyasını çöküşə aparır. Beləliklə, Huntington qərb cəmiyyətini uyardı ki, sənə qarşı qlobal meydan oxumalar İslam sivilizasiyasına gəlir. Yasəmin xanım, burada bir sual meydana çıxdı, onu verməyə borc bilirəm. Söhbət konkret olaraq İslam qərb qarşıdurmasından gedir, ya şərq? Çünki şərq, bu İran ətrafında olayların baş verməsi ilə belə bir fikir sahiblərin, yəni deməli, sizin dediyiniz kimi, həm politologların, həm filosofların da belə bir fikirlərlə mən də tanış olmuşam ki, məqsəd son hədəf Çindir. Çini də özünü Amerika bu məsələdə son hədəf bilir. Yəni, həm İran, həm İrana qədər olan, yaxın orta şərqli olan durum, bütün bunlar hamısı Amerikanın son hədəfdə Çini hədəf götürməsinə işarə edir. Belə, sualınıza belə cavab verin. SSR-nin çöküşündən sonra qlobal güc olma uğrunda bir mübarizə var. Amerika, Rusiya, Çin, Hindistan, İran. Mübarizə gedir, amma bu mübarizə şərq-qərb, fəlsəfə şərq-qərb mübarizəsi kimi bunu dəyərləndirir. Şərqin içində isə üç böyük mədəniyyət var. Sivilizasiya böyük bir anlam daşıyır. Bir sivilizasiyanın içərisində çoxlu mədəniyyətlər ola bilər. Məsələn, qərb sivilizasiyanın içərisində Yunan var, Roma var. Yunan var, Roma var, Amerikan var, Alman var, Fransız mədəniyyətləri var. Şərqdə isə Çin mədəniyyəti var, Hind mədəniyyəti var, İslam mədəniyyəti var və yaxud da belə də deyirlər, Buddist mədəniyyət və İslam mədəniyyəti. Əlbəttə son amac Çindir. Heç hələ Hindistan da, Bzezinski'nin Böyük Şahmat Taxtası əsərində Hindistan da nəzərdən çıxarılmıyor. Amma hal-hazırda savaş Çinlə, Hindistanla deyil, İslam dünyası ilə getməkdədir. Amerikanın Əfqanistana hücumu, İraqa hücumu, Suriyaya hücumu və indi növbədə İrandır. Və fəlsəfədə qeyd olunur ki, İslam sivilizasiyası böyükdür. Mədəniyyət böyük, mənəviyyat böyük. Amma İslam sivilizasiyasının mərkəzi gücü yoxdur. Onu təmsil edən mərkəzi dövlət yoxdur. Huntington da bunu yazır. Mərkəzi üç əsas dövlət var İslam dünyasında ki, biri Səudiyyə Ərəbistanıdır, biri İrandır, biri Türkiyədir. Bildiyiniz kimi, Türkiyə və Səudiyyə Ərəbistan həmişə Amerikanın və qərb sivilizasiyasının... Burada Misir qeyd etmədiniz. Misir də çox güclü dövlətdir, amma Misir həmişə Amerikanın strateji müttəfiqi olub və İslam sivilizasiyası adına iddia qoymamış. Yəni, ən azı son 4 ildə, yəni Cəmal Əbdülnasirdən sonra. Bəli, Cəmal Əbdülnasirdən sonra nə Misir, nə Türkiyə, hətta nə də Səudiyyə Ərəbistanı. Qərb mədəniyyəti ilə savaşacaq bir mövqə sərgiləmirdilər. Qərb mədəniyyətini, texnologiyasını içəriyə alaraq yüksəliş və qərblə dostluq, qardaşlıq, strateji tərəf daşıdır. Yasəmin xanım, sözlü qüvvət olaraq mən belə başa düşdüm ki, siz qeyd edirsiniz ki, əgər Səudiyyə Ərəbistanı bugün Amerikanın vasalıdırsa, bugün İran hədəfdədirsə, sabah Türkiyədə ola bilər. Bəli, amma indi bir məsələ var. 79-cu ildə Amerikada, İran da 79-cu ilə qədər Amerikanın bölgədə çox ciddi, bəli, strateji müttəfiq idi. Amma 79-cu ildən sonra İran artıq bir oradakı inqilab nəticəsində yeni bir baxış gündəmə gəldi. Qərb mədəniyyətinin və qərb sivilizasiyasının dostu olmayan, ona alternativ olan İslam sivilizasiyasını təmsil edən bir dünya görüş və baxış acısı İranda hakim oldu. Bu gündə həmin baxış acısı hakimdir. Amma fəlsəfə eyni zamanda qeyd edir ki,
Qərb və Şərq savaşının içərisində Qərb və İslam sivilizasiyası arasında gedən bu savaşda sırada Türkiyə durur. Və Türkiyədəki Erdoğan hökuməti də İrandakı kimi əslində həm də anti-qərb ritorikalar sərgiləyir. Hətta qərb qarşısında, qərbin müttəfiqi olan bir Türkiyədə qərbin alternativi olan bir Türkiyə şəkillənir bugün. Və Erdoğan hakimiyyəti haqqında belə bir qeyd var ki, Erdoğan Türkiyənin qərb qarşısında qürurunu bərpa etdi. Amma Amerikanın İrana hücumundan sonra sırada Türkiyədədir. Əgər bu savaşın tamamlanmasına yəni, sırf məsələyə fəlsəfi baxışdır bu. Bu fəlsəfi yəni, baxış, bağlı keçir siyasi baxışa. Üzr istəyirəm, çox uzatdım. Əgər siz icazə verirsiniz, mən bu fəlsəfi baxışdan sonra Talih bəyin də mövqeyini öyrənim. Talih bəy, Yasəmən xanımın nöqtəyi nəzəri sırf təbii ki, fəlsəfə düşünürlərin yanaşmasıdır məsələnin. Amma bugün real olaraq həm Güneydə yaşayan soydaşlarımız üçün, həm Azərbaycan toplumu üçün, həm Türkiyədəkilər üçün məsələyə bir hərbi siyasi baxış önəmlidir. Bir politoloq kimi. Məsələ bundadır ki, 40 ildir İranda İslam Respublikası deməli, hakimiyyətdədir. Ondan öncə də 50 ildən artıq, 54 il Pəhləvilər dönəmində primitiv hüquqlarından məhrum olan bir Azərbaycan türkləri var və digər xalqlar da təbii ki buna aiddir. Və bizim üçün prioritet təbii ki öz soydaşlarımızdır. Çünki bizim də soydaşlarımıza yanaşmamız milli haqlar prizmasındandır. Sabah İranın müharibə təhlükəsi olarsa, orada yaşayan soydaşlarımızın prizmasından məsələni necə dəyərləndirə bilərsiniz? Yenə deyirəm, Yasəmən xanım məsələnin daha qlobal məsələ aspektdən dəyərləndirməsi. Qlobal deyil, mən deyərdim ki, fəlsəfə özündə gedir. Qlobal bunun geosiyasi tərəfləri də var. Mən də istəyərdim elə siz bunun sırf geosiyasi tərəflərinə işarə eləyəsiniz ki, soydaşlarımız üçün nə baş verə bilər, nə ola bilər, sabah İranda müharibə təhlükəsi olarsa. Mən, Rüfət bəy, yenə o fikrə qayıtmaq istəyirəm ki, düzdür. İranda Amerika və müttəfiqləri ilə İrana qarşı müharibə variantı istisna bir variant deyil. Amma mən deyərdim ki, ritorikanın bu qədər sərtləşməsinə baxmayaraq, yenə də masada ən sonuncu, belə deyək də, ən uzaqda qoyulmuş sənəd müharibə variantının müzakirə olunmasıdır. Yasəmən xanımın dediyi vəziyyət olarsa, bayaq dediniz ki, müharibədən daha çox şərtlənir əli sürülməsi. Əgər müharibə şəraiti olarsa, güneydə soydaşlarımızın durumu necə ola bilər? Azərbaycanın bu məsələyə münasibət necə ola bilər? Bunlar hər halda proqnozlar şəklində istəyirəm. Təbii, mən yenidən qayıtmaq istədiyim nə idi mövzu ilə bağlı. Müharibənin reallaşmasını şərtləndirəcək sizin də qeyd elədiyiniz kimi bəyəxlarım, İranın yenidən atom silahının sahiblənməsi uğrunda israrlı çalışmalarıdır. Bu baş verəcək təqdirdə təbii ki, bunun baş verməməsi üçün Amerika, İsrail və Səudiyyə Ərəbistanı İrana qarşı istənilən belə deyək də hərbi müdaxiləni məqbul sayacaq. Çünki bu baş verməsə, bugünlərin Şimali Koreya kiçik bir dövlətdir, amma atom silahına görə Amerika məcburdur, onunla yer gələndə bəzi məsələlərdə hesablaşsın. Onunla müəyyən güzəşli bir siyasi xətt yürüsün. Amma İran kimi regional bir gücə sahib olan dövlət, daha geniş potensiala malik olan bir dövlətin nüvə silahı əldə etməsi təbii ki, Amerika üçün və onun bölgədəki müttəfiqləri üçün ciddi başarılar yarada bilər. Ona görə də İranda müharibə baş verəcəyə təqdirdə Güney Azərbaycan məsələsi biraz fərqli müsəviyyə çıxarıla bilər. Burada həm biz özümüz də izləyirik ki, son illər xüsusən Amerika Dövlət Departamentində Güneydən olan fəallarımızın daha doğrusu dəvət olunur, bəli, görüşlərin keçirilməsi, eyni zamanda Səudiyyə Ərəbistanda və digər Ərəb NATO-su adlandırılan ölkələrdən olan Ərəb dövlətlərinin təmsilçilərinin Güney Azərbaycan məsələsini aktual məsələyə çevirərək o mövzunu genişləndirməsi onu göstərir ki, İrana qarşı müdaxilə olacağı təqdirdə təbii ki, bu sonuncu variant olur. Bu günlərim İrandan istənilən, mən xüsusən bu məsələni niyə detallı təhlilin tərəfindəyəm, bugün İrandan istənilən odur ki, İran siyasətini dəyişsin. İran siyasətini dəyişmədiyinə görə İrana təzyiq göstərilir ki, sanksiyalarla, təhdidlərlə, daxili xalq narazılığının artırılmasıyla İranda rejim dəyişilsin.
Bu variant keçməyəcək təqdirdə onda rejimin dəyişilməsi mümkünsüzlüyü ortaya çıxardığında İrana ola bilər ki, birbaşa hərbi müdaxilədən öncə İranda yaşayan xalqların milli müqəddəratının müdafiə edilməsi istiqamətində bəlusların, ərəblərin, kürdlərin və o cümlədən azərbaycanlıların özünüz də bir neçə dəfə şahid olmuşsunuz ki, yaxın şərqin yeni siyasi xəritələri yayılır ki, ən çox orada da ərazisi parçalanan dövlətlərdən də biri İran dövlətidir. Yəni, mən bu fikri bildirmək istəyirəm ki, Güney Azərbaycan məsələsini biz təhlil eləməliyik, biz bundan bağlı öz düşüncələrimizi bölüşməliyik ki, həm Güneydə olan soydaşlarımız bu barədə də məlumatlı olsun. Mən əminəm ki, onlar prosesin içərisində olduğuna görə bizdən daha çox məlumatlıdırlar. Hər halda bir insan özünə bağlı olan məsələlərin bütün belə deyək də, parametrlərlə xeyrini, zərərini ölçüb isə bilir. Amma biz də bir millət deyiriksə, arazın otayı butayı deyiriksə və gələcəkdə bütövlüyü arzuluyuruqsa, bu baxımdan Güneyin ətrafında baş verən proseslər bizim üçün də həyati məsələdir. Mənim düşüncəm budur ki, İranda müharibə baş verməmişdən öncə Güney Azərbaycan faktoru bir siyasi faktor olaraq ortaya çıxacaqdır. O başqa bir məsələ ki, artıq müharibə baş verir, onda nə baş verə bilər? Bu həqiqətən də ən arzu olunmaz bir vəziyyətdir ki, bu həm Güney Azərbaycanında, həm Quzey Azərbaycanında ciddi humanitar fəlakət yarada biləcək bir məsələ. Çünki vurulacağı təqdirdə, belə deyək də, İran silahlı qüvvələrinin, İran hava hücumundan müdafiə qüvvələri və digər İran hərbi arsenalı ölkənin bütün coğrafiyasına yayıldığından Amerika və müttəfiqlərinin hərbi hava hücumunun nöqtələri, vuracağı atış nöqtələrinin bir çoxu da bizim Güney Azərbaycan ərazisinə düşdüyündən istər-istəməz. Hətta Quzey Azərbaycan ərazisinə də düşə bilər, şübhəsiz ki. Təbii ki, yəni belə hallar ola bilər. Çünki tarixdə belə tamamilə doğru gedirsin ki, belə halların şahid olunubdur. Amma hər halda mən yenə deyirəm, bu bizim proqnozlaşdıra biləcəyimiz bir məsələ deyil. Nəticələrin çox ağır, çox fəsadlı olacağını biz ən azı İraqda türkmənlərinin yaşadığını, Suriyada yenə də bütün o bölgə xalqlarının yaşadığı fəlakət İranda yaşana bilər. Yəni bunun proqnozlaşdırılması, bunun izahı ilə bağlı düşünmürəm ki, əlavə nəsə demək mümkündür ki, onları biz ifadə edək. Olarsa sizin bu sualınıza mən əlbəttə, əlbəttə. Birincisi, mənim fikrimə görə İran və Amerika müharibəsi çoxdan başlayıb, hətta 20 ildir gedir. Sadəcə bu müharibə İranın sınırlarının kənarda baş verirdi. Yəməndə baş verir, Suriyada baş verir, İraqda baş verir, Əfqanistanda baş verir, Livanda baş verir. Amerika haraya giribsə, onun qarşısına çıxan, yəni yaxın şərqdə, onun qarşısına çıxan və ona alternativ həm ideologiyada, həm psixologiyada, həm siyasətdə, həm hərbi döyüşlərdə. Amerika hansı bölgəyə giribsə, onun qarşısında İran durub və İran sərhədlərindən kənarda Amerikan və İran orduları əslində savaşır. Yox, təbii ki, o da İran daxilində olmamasından ötürü orada dirəniş göstərməyə təbii ki. Və indi artıq müharibə İranın içlərinə yaxınlaşır. Bu çox ciddi təhlükədir. Amma İran, hələ Amerika İranın içərisində girməmiş, daxildə ideoloji, üzr istəyirəm, ictimai rəydə Amerikaya uduzub. Nəyə görə uduzub? İran pan-farsist, faşist rejimi İranın daxilində, İran xalqlarına, İran fars bir dövləti deyil, İranda çoxlu xalqlar yaşayır. Amma İranı fars dövlətinə çevirmək üçün 70 elə Rıza Pəhləvidən bugünə qədər, mollalar da onu davam etdirdilər. Elə bir siyasət yürüdüldü ki, İrandakı bütün xalqların dilləri, mədəniyyətləri, o cümlədən də türklərin dilləri, mədəniyyətləri məhv edildi. Və artıq İranın daxilində İran xalqları Amerikaya bir xilaskar kimi baxır. Burada İran məğlub olur. İran artıq xalqlar Amerikanı gözləyir. Hətta mövcud rejimdən farsların özü də narazıdır. Bu fərqli fikirdir, yəqin mexaniki səhv oldu. Çünki mən onu demək istəyirəm. Fəlsəfənin mövqeyi dünyada universal ədalət axtarmaqdır. Doğru. Fəlsəfə, universal ədalət axtarır. Fəlsəfə istəmir bu müharibə olsun. Fəlsəfə ədalət axtarır. Amma siyasət başqa gücə əsaslanır, düzdürmü? Maraqlara və gücə. Bu bir faktdır. Bu bir faktdır ki, İran daxildə türk millətinə qarşı, bəluclara qarşı, ərəblərə qarşı, kürdlərə qarşı elə bir asimilasiya siyasəti yeritdi ki, İranda azınlıq İngiltərənin əli ilə gətirildi, əski Sasani dövləti bərpa olundu, azınlıq olan farslar hakim bir gücə çevrildi.
Və bu gün İrandakı xalqlara elə bir assimilasiya siyasəti yeridilib ki, İran xalqları bugünkü rejimi də istəmir, heç İranın bu quruluşunu da istəmir, heç İranı da istəmir. İran xalqlarındakı vətənpərvərlik nə istəyir İranda yaşayan? İran xalqları sekularizm istəyir, demokratiya istəyir, federalizm istəyir. Xalqların dillərinin, mədəniyyətlərinin, parlamentlərinin, hökumətlərinin olmasını istəyir ən azı. İndiki rejim bunu vermir, düzdür. Azad yaşamaq istəyir, azadlıq istəyir. Yasəmin xanım, sözünüzün qüvvəti, yəni mövzunu inkişaf etdirməyə ötürü müdaxilə elədim. Baxın, sizin bəzi statuslarınızda, mövqelərinizdə siz Amerikanın İrana müdaxiləsinin əleyhinə çıxmışsınız. Bəli, mən çox qəti əleyhinəyəm. Fəlsəfi tərəfləri var, amma bayaqları indi siz qeyd edirsiniz, İran əhalisi, orada yaşayan insanların müəyyən hissəsi, bəlkə də çoxluq. Çünki insanlar sekularizm istəyir. Amerikaya xilaskar kimi. Doğrudur. Çox ciddi. Məsələn, bizim orada 35 milyon soydaşlarımızın içərisində hətta demokratik firqədən üzvləri, İslam inqilabından sonra da ağır işgəncələrə məruz qalan 100 minlərlə soydaşımız var ki, cəlay vətən olub, Avropada, Amerikada yaşayırlar, onlar da vətənlərinə qayıtmaq istəyirlər. Bu rejimin aradan getməsindən ötürü hər şeyə razıdırlar. Hətta Amerikanın İrana girməsinə belə razıdır. Şübhəsiz, razıdır. İran xalqları İranın daxilində də, mən İranın daxilində insanları müşahidə edirəm, tanıyıram hətta ki, bu insanlar da beziblər bu rejimdə. Bəs bu məsələnin həll yolunu nədə görürsünüz? Siz mənim sözümü kəsdiniz, özür istəyirəm, tamam, mən davam etmədim. Siz qeyd etdiniz, siz ziddiyyətli danışırsınız. Əslində ziddiyyətli demədim. Dedim, o fikirləriniz bir mənalı qarşılamadır. Baxın, qeyd etdim. Bugün İran xalqları Amerikanı bir xilaskar kimi görür. Hələ Amerika İrana hücum etməmiş, İran ictimai rəydə uduzub. Amma gəlirəm, milli maraqlarımız kontekstində məsələyə baxış. Amerika Orta Doğuya, elə İranın içərisinə də, Türk projesi ilə gəlmir, Kürt projesi ilə gəlir. Bu birinci fakt. Bu maraqlı faktdır. Bəli, mən Amerikanın İrana hücum etməsini niyə əleyhinəyəm? Əvvəla, mən çox verişlərdə bu mövzuda danışmışam. Bizim orada 7 min illik bir tariximiz var. 7 min illik tariximiz, abidəmiz, mədəniyyətimiz var bizim orada. Kim deyir ki, İran bir Fars dövlətidir? Farsların İranda tarixin 3 dövrəmində dövlətləri olub. Amma 7 min illik bir tariximiz var. Amerika raketləri, bombaları, mən gəlib bizim o tariximizi, mədəniyyətimizi məhv etməsini istəmirəm. Amerika raket atanda hədəfləmir ki, bu Fars abidəsidir, bu Türk abidəsidir, bu Kürd abidəsidir. Məsələnin bir tərəfi var, Yasəmin xanım, sözünüzü yenə müdaxilə eləmək zorundayım. İran coğrafiyasında, özəlliklə Təbrizdə, Urmuda onları qarış-qarış gəzən ki, orada hər hansı bir Türk mənşəli abidə açılıbsa da hamısını məhv edirlər. İndiki hakimiyyət də onda maraqlı olmayıb onların yaşamasında. Tamamilə razıyam. Yəni Farslar ki, ümumiyyətlə o Əli Şəriətinin özə dönüş əsəri var. Bəli, bəli. Mənim təzə bir yazım yayıldı. Bilmirəm, baxdınızmı? Azərbaycan qurultayı keçirməyədi. Bəli, bəli. Onu çox qısaca özətli yazdım. Özə dönüş əsərində Farsların tarix boyu yerli mədəniyyətləri necə məhv etdiyini və o mədəniyyətlərin üzərində öz mədəniyyətləri necə qurduğunu çox gözəl işıqlandırır. Fars milləti faşist, rasist mədəniyyətlər düşmən olan bir millətdir. Və amma yenə də İranın bütün coğrafiyasına Türk milləti yayılıb. O raketlərin altında mənim millətimin, övladlarının, ailələrinin qalmasını istəmirəm. O humanitar fəlakətin yaşanmasını istəmirəm. Mən İranın iç dinamiklərlə, xalqların öz aralarında razılaşaraq dəyişilməsini istəyirdim. Mən İranın xarici müdaxilə, hərbi müdaxilə ilə dəyişilməsinin qəti əleyhinəyəm. Bu birinci faktdır. Mən qeyd edirəm, iç dinamiklərlə İran dəyişməli idi. Amma Fars rejimi bax bu iç dinamiklərlə dəyişməyə imkan vermədi və İranı bugünkü müharibəyə sürüklədi. Bu birinci fakt. İkincisi, mən bunu yenə bir daha qeyd edirəm. Amerika Orta Doğu projesini masaya qoyanda Kürt projesi ilə Orta Doğuya girir. İrana da Kürt projesi ilə girib, Suriyaya da, İraqa da. Biz Amerikanın bizə nə vəd etdiyini bilmirik.
Talib bəy qeyd elədi. Bəli, Amerika hökuməti Güney Azərbaycan təşkilatları ilə dəfələrlə görüşlər keçirib. Damar Uğra Bahirin müraciətləri 2013-cü ildə olub. Amma Amerikanın masanın üstündə Güney Azərbaycana aid bir xəritəsini biz görməmişik. Amerikanın yaydığı bütün xəritələrdə Kürd xəritəsi görmüşük. Amerika İrana hücum elədi. İranı paramparça elədi. Hər xalq öz, belə deyək, hər xalqa müstəqillik verəcək mi? Bu da sualdır. Amerika Suriyaya Kürd projesi ilə girmişdi və İraqa Kürd projesi ilə girmişdi. Suriyada Kürdistan quruldu mu? İraqda Kürdistan ciddi bir dövlət qurulub. Hətta Kürdlərin özlərinin belə Amerika ki onlara vəd vermişdi. Kürdlər bu savaşa qatıldılar, amma istəklərinə nail olmadılar. Yəni burada paradoks yarandı. Burada paradoks yarandı, müdaxilə etməli. Müdaxilə edin. Suriyada Kürd dövləti qurdu. Amerika Güney Azərbaycana, İran coğrafiyasına da əgər Kürd kartı ilə girirsə... Kürdistanın xəritəsi ortadadır. Kürdistanın xəritəsi Güney Azərbaycan... Amma Suriyada yarandı mı Kürdistan? Türkiyənin yarısı, hətta Naxçıvanı belə daxil ediblər. Yəni, Amerika İrana girib bizi xilas edir. Amerika xilaskardır deyə mən həmvətənlərimə müraciət edirəm ki, bir mənalı qarşılamayın. Amerika xilaskar olmaya da bilər. Doğru. Hətta indiki bizim Azərbaycan coğrafiyamızı bölə də bilər. Və əldə olan Azərbaycanımızda da Kürdistan yarandan sonra perspektivdə, gələcək perspektivdə biz daha böyük bəlalara düşəbilirik. İndi heç olmasa torpaqlarda oturmuşuq, heç olmasa demografik bir statusumuz var, heç olmasa bəlli bir sənədlərimiz var. Amerika İranın içərisinə girəndə məzhəb savaşları, etnik savaşlar çox ciddi şəkildə qarşı durmalar ola bilər. Baxın, Suriyada Kürdistan yaranmadı. İraqdakı Kürd dövləti əldə qarıma, qondarıma bir dövlətdir. Hətta Kürd xalqları aldadıldı və bu müharibədə əksəriyyəti məhv olundu. İranda da aldadıla bilərlər. İranda da aldadıla da bilərlər. Yəni, nə türklər udar, nə kürdlər. Yəni, qaranlıqdır. Mən istəyərdim, Yasəmən xanım, bununla bağlı Talib əyilə fikrini eşidirəm. Talib əyilə sözümü deyilsin, son sözümü deyim. Amerika Suriyaya diktator Əsəd rejiminin devrilməsi amacı ilə girmişdi. Amma Amerika Əsəd rejimini devirmədi. Amerika istəsəydi devirərdi, amma devirmədi. Hətta mətbuatda bu günlərdə sızdı ki, Amerika gizlicə olaraq Rusiya ilə danışığa gedərək Əsəd rejiminin devrilməməsi razılaşmaları əldə edir. Fakt odur ki, Əsəd rejimi Amerika ölkələrinin içində girəndə necə girir? Xilaskar obrazı yaradır, diktatura rejimləri devirəcəm, demokratiya gətirəcəm. Amerika Əsəd rejimini devirmədi, Suriyada demokratiya qura bilmədi, Əfqanistanda demokratiya qura bilmədi, İraqda demokratiya qura bilmədi. Amerika xilaskar olmadı, Amerika fəlakət gətirdi, özü də bütün xalqlara fəlakət gətirdi. Mən Amerikanın İranda yaşayan türklərə də... İran faktorunu nəzərə almaq lazım. Üz istəyirəm, mən İrana da Amerikanın hər hansı bir özəlliklə Azərbaycan türklərinə və İrandakı bütün türkləyə hər hansı bir uğur gətirəcəyini qəti şəkildə inanmıram. Amerikanın girib çıxdığı yerlər xarabazara çevrilir, siyasi cəhətdən də xaosa çevrilir. Bu mənim baxışımdır. Mən o amacdan Amerikanın İrana girməsinin əleyhinəyəm. Mən Azərbaycan türklərinin, İrandakı bütün türklərin öz haqlarını iç dinamiklərlə və iç mübarizələrlə dəyişdirilməsinin tərəfindəyəm. Bir də Amerika hələ biz türklərə hər hansı bir vəd verməyib ki, mən gəlib sizə bunu verəcəm. Amerikanın vəd verdiyi yeganə xalq Kürd xalqıdır. Bəli, o da hələ yerinə yetirir. Çox gözəl. Yasəmən xanımın dediklərində təbii ki, haqlı məqamlar var, amma kifayət qədər mübahisəyə, müzakirəyə açıq mövzudur. Nəyə görə? Məsələn, Suriyanı misal gətirdi Yasəmən xanım. Bunu bir politolog kimi istəyərdim fikrinizi bilən. Təbii ki, sizin bir partiyanın da bununla bağlı mövqeyi var. Ara sıra Güney Azərbaycanla bağlı mövqeyi var partiyanın. Mən istəyərdim ki, bax, Suriyada Amerika təbii ki, Əsədi aradan götürməkdən ötürü gəldi. Bu bir mənalıdır. Amma Rusiya faktoru var, İran faktoru var və bu çox rahat deyil. Amerika cəmiyyətinin, Amerika hökumətinə, Pentagona ciddi təzyiqləri var. İmkan vermirlər, yəni bununla bağlı. Bugün də sizin dediyinizdən yola çıxaraq, Amerikanın İranda açıq müharibəyə girməsi ilə bağlı hələ ki şübhələr var ki, Amerika cəmiyyəti bunu necə qarşılayacaq? Amma söhbət bundan gedir. Yasəmən xanımın dediyi, bəli, bunda haqlıdır ki, biz istəyərdik ki, iç dinamiklərlə öz toplumumuz, öz qardaş və bacılarımız və İranda yaşayan digər xalqlar da öz haqlarına çatsınlar. Amma hazırki rejim, hazırki quruluş
5 milyondan artıq hərbiləşdirilmiş sistemlə ağır, yəni ideologiya, ağır sərmayələr qoyan, neftin pullarını sırf ağır silahların alınmasına sərf edən bir dövlətdir. Bu dövlətin öhdəsindən istinamiklərlə gəlmək mümkündürmü? Mən istəyərdim bunu sizdən bir politoloji tərifini eşidim. Rüfət bəy, çox sağ olun. Yasəmən xanım çıxışına başlayarkən də bildirdi ki, o məsələnin fəlsəfi tərəfini şəqqər müstəvisindən təhlilinə daha çox diqqət edir və siz də məsələnin mənim izahımda siyasi tərəfinə daha çox diqqət yetirilməsini vurğulursunuz. Bütün baş verən hadisələr fəlsəfi olmadan öncə də və sonra da bir siyasi məsələdir, geosiyasi məsələdir. Və siyasi olan məsələlərdə də maraq və mənafi hər bir fəaliyyətin əsasını təşkil edir. Və eyni zamanda o maraq və mənafiyə çatmaq üçün mövcud imkanlar və risklər götür-qoy edilir, nəzərə alınır və ona uyğun da aralıq qərarlar qəbul olunur. Niyə aralıq qərarlar deyirəm? Məqsəd bəlli olur. Bir strateji hədəf müəyyənləşdirir ki, Suriyada hakimiyyətin dəyişilməsi. Amma Amerika gözləmədiyi təqdirdə Suriyada İran və Rusiya dirənişi ilə üzləşirsə, o məcburdur ki, dünyanın başqa bir nöqtəsində Rusiya ilə bazarlıq edərək Suriyada Rusiyanın da maraqlarını nəzərə almış olsun. Bugün Əsədin devrilməməsi, Suriyada kürdlərə vəd olunan bu və ya digər formada muxtariyyətin və ya müstəqil bir kürd dövlətinin qurulmasının reallaşmaması heç də o anlama gəlmir ki, Amerika kürdlərə allatdı və ya Əsəd hakimiyyətinə barışdı. Mən tarixə iki istiqamətdə ekskursiya etməyimi istərdim. Biri, vaxtı ilə yəhudilərə vəd olunmuş dövlət. Bilirsiniz ki, Birinci Dünya Müharibəsindən sonra, hələ Birinci Dünya Müharibəsi ərəfəsində ingilislər Lord Kerson. Elə bax, indiki İsrail ərazisində yəhudilərə dövlət qurmağı vəd eləmişdi. Amma yəhudi dövləti nə vaxt quruldu? İkinci Dünya Müharibəsindən sonra. Birinci Dünya Müharibəsindən İkinci Dünya Müharibəsinə qədər yəhudilər onlara vəd verənlərin yanında yer alaraq o prosesin içərisində getdilər və istəklərinə nail oldular. Doğru. İkincisi, ermənilər. Onlara da Birinci Dünya Müharibəsində vəd verilmişdi, həm ruslar, ingilislər, fransızlar tərəfindən ki, sizə Cənubi Qafqazda və Türkiyə ərazisində dövlət qurmağa. Hətta mən bu yaxınlarda Wikipediyada Ermənistanla bağlı, yəni Ermənistan Cumhuriyyəti 18-20-ci illərdə mövcud olan dövlətlə bağlı bir axtarış elində məlum oldu ki, erməni idarəçiliyi adlı Türkiyənin xeyli bir ərazisinin özündə əhatə edən bir qısa müddətli Kilikiya bölgəsində dövlət bəli, qurulubdur və Ermənistan Respublikasına birləşmək istəyirdim. Yəni, bax, mən o fikirə gəlmək istəyirəm, kürdlərə vəd verildi, kürdlər alladıldı. Xeyr, kürdlər alladılmayıb. Bugün mən də sizin o narasılığınızı haradansa bölüşürəm ki, kürdlərə vəd olunan dövlət qurulacaq gecində, tezində. Bu düzdür, bizim üçün ciddi problem yaradır. Çünki kürdlərin qurulacağı dövlət Suriya ərazisində Türkmən qardaşlarımızın da yaşadığı bir çox bölgələri özünə daxil edir. Eyni zamanda qədim Azərbaycan şəhəri, Azərbaycan torpağı olan Kərkükü də İraq ərazisində, ölkələr üzrə gəlirəm hələlik ki, İraq ərazisində də Kərkü özünə tabi etmək istəyən bir kürd dövləti qurmaq istəyirlər. Sadəcə olaraq Kürdistan dövlətinin erkən elan olunmasına aparılan o referendum prosesi kürdlərin əlini zəiflətmiş oldu. Və eyni zamanda İran ərazisində də kürdlər əgər silahlı sürətdə bu prosesə cəlb olunursa, enində sonunda bütün bu coğrafiyanı əhatə etməsə, hardasa bir kürd dövləti qurulacaqdır. Və onu doğru da bu hazırlıqlar gedir. İranla bağlı sabah nə baş verə bilər? Yenə deyirəm. Mən Talih bəy, verişimizin sonuna da az qalıb, sonda təbii ki, Yasəmən xanıma söz verəcəm. Buyurun. Mən istəyərdim ki, bir neçə kəlmə ilə, yəni sabah İranda müharibə yaranarsa, soydaşlarımızın nə edəcəkləri ilə bağlı. Yəni bizim burada nigarançılığımız ilk öncə bir milli düşüncəmizdən gəlir. Məntəqədə bir insanın düşüncəmizdən gəlir ki, İranda 82 milyon insanın da taleyi bizi nigaran edir. Təbii ki, və bu məsələlərdə soydaşlarımızın durumu və Güney Azərbaycanın gələcək siyasi palitrası, gələcək siyasi taleyi də bizim üçün prioritet məsələdir. Mən istəyərdim bir neçə kəlmə yenə
Bugün bizim soydaşlarımız, bayaq kürlərdən misal gətirdiniz, yahudilərdən, tərəfə mi çevrilməlidirlər bugün, gözləmə mövqeyimi tutmalılar və yaxud da daha radikal addımlar atmalılar? Bir bununla bağlı sizdən açıqlama istəyərdik. Mən hesab edirəm ki, bu proseslərdə Güney Azərbaycan türkləri özü tərəfə çevrilməyə bazarmalıdırlar və siz bayaqlarında təqdim edərkən də sonra da bildirdiniz ki, partiya olaraq bu məsələlərə münasibətiniz necədir? Ümid Partiyası hər zaman belə deyək də, mövzud beynəlxalq hüquqa da hürmətlə yanaşaraq, heç bir ölkənin daxili işinə qarışmadan Güneydə yaşayan soydaşlarımızın insan və vətəndaş hüquqlarının qorunması, mədəni haqlarına sahiblənməsinin onların doğal haqqı olaraq hər zaman müdafiə edibdir və dediyiniz fors major vəziyyətlərdə və yaxud yeni yaranacaq situasiyalarda da Güney Azərbaycan türklərinin öz haqq və hüquqlarına sahib olması üçün ölkə xaricində yaşayan güneyli fəallarla bu və ya digər mövzularda zaman-zaman məsləhətləşmələr içərisində olubdur. Partiyanın bundan bağlı çox aydın fəaliyyət istiqamətdə var və siz özünüz də partiyanın bu sahəyə məsul olan şəxsi kimi partiyamızda görülən işlərdən məlumatlısınız. Mən istəməzdim sırf partiyanın bu istiqamətdəki fəaliyyətini daha geniş təhlil edək. Məqsəd Güney ilə bağlıdır deyə mən sadəcə bunu xatırlatmaq istədim. Həm də sizin belə bir sualınız olduğuna görə. Mən hesab edirəm ki, hətta keçən il yadınızdadır, İranlıda demək olar ki, daxili bir etirazlar bürüyəndə bütün ustanlarında, bu aktivli nümayişlərində, Güney Azərbaycan ustanlarında bu o qədər də özünü bürüzə vermədi və verməməsində bir səbəbi güneyli fəalların, Güney Azərbaycan haqqı uğrunda mübarizə aparan insanların bu mübarizənin güneyə o qədər də isti soyuq olmamasını əsas gətirərək və eyni zamanda İranın taleyinin, müqəddəratının müzakirə olunduğu dövrdə Güney Azərbaycan faktorunun Yasəmən xanım da qeyd edildiyi kimi nəzərə alınmaması güneylərin belə bir təpkisi ilə qarşılaşdı və ondan sonra da bəyəkdə qeyd edildiyimiz kimi artıq Amerika Kongresində də bunun fərqində olduqlarına görə İranda yaşayan digər xalqlarla aparılan o danışıqlar formatına Güney Azərbaycanlılarında, Güney Azərbaycan təşkilatlarında, fəallarının da fikir və düşüncələri ilə tanış olması kimi bir proses başladıldı və mən bu fürsətdən də istifadə edib Güneyli qardaşlarımıza bir çağırış etmək istəyirəm ki, müharibə bütün hallarda fəlakət və acılar yaşadır. Yasəmən xanım da bəyəqlarımı qeyd elədi, orada bizim minilliklərlə olan tariximizi, mədəniyyətimizi məhv edə bilər. Amma müharibə başlayacaqsa bunu Güney Azərbaycanlılar başlatmayacaqdır. Nə baş verəcəksə, biz orada sadəcə olaraq baş verən proseslərdə millətimizi, mədəniyyətimizi, tariximizi qorumaq istiqamətində var gücümüzlə çalışmalıyıq və mümkün olduğu qədər də həm İran daxilində olan güneyli ziyalılarımız, fəallarımız demək istəyirəm, çünki ziyalılarımız bugünkü İran iqtidarı tərəfindən bu və ya digər formada qəbul olunur. İndiki İran rejiminin sərt siyasətini belə deyək də, bir vətəndaşı olaraq tənqid edib, bu siyasətin bütövlükdə bütöv İran xalqlarına fəlakət və dəhşət gətirəcəyini izah edib, dövlət siyasətinin belə deyək də, indiki bu sərt ideologiyadan imtina eləməyə çağırmalıdı. Xaricdə yaşayan güneyli fəallarımız, xüsusilə Amerikada və Qərbdə olanlarımız müharibə variantının sonuncu variant olaraq qalmasında israrlı olmalıdırlar ki, bayaq deyilən daxili dinamitlər hələ də zəif deyil və əslində bu günlərim İran rəsmilərində etiraf elədikləri və daha çox üzərində gələyiləndiyi ki, sanksiyalar və təhdidlər bizi danışıqlara vadar edə bilməz. O sanksiyalar kifayət qədər İranın mövcud imkanları məhdudlaşdırdı. Sonda o fikirdə mən vurguluyub sözümü bitirmək istəyirəm ki, hətta İran prezidenti bildirmişdi ki, İran-İraq müharibəsindən sonra ikinci ən dəhşətli dönəm İran üçün indi yaşanmaqdadır. Hə. Yəni, iqtisadi və sosial fəlakətlər İran üçün ciddi bir həddə gəlib çatmışdır. Çox təşəkkür edirəm Talib bəy. Yasəmən xanım, təbii ki, sonda söz sizindir, yəni ardıcıllıqla təbii ki. Burada reallıq budur, yəni İran bugün problemlərlə özləşib, İranda ağır iqtisadi problemlər baş qaldırıb, əhali arasında etirazlar, bayaqları siz qeyd etdiniz, Amerikanın gəlişinə belə çağırışlar var. Hazırki dönəmdə siz həm bir bütün Azərbaycan hərəkatının sədri kimi, həm biraz da o filosof, alim kimi deyil, həm də bir siyasi fikriniz olan, Güney ilə bağlı olan bir ictimai siyasi xadim kimi. Bununla bağlı soydaşlarımız nə etməlidirlər ki, bu durumdan, belə deyək, çox zərərdən çıxmasınlar. Əslində, hətta karlı da çıxmaq olar bu durumdan. Amma bu durumdan soydaşlarımızın daha zərərsiz çıxması üçün
güneydə yaşayan soydaşlarımız, güneylə bağlı olan soydaşlarımız, güneyli təşkilatlar dünyanın istənilən nöqtəsində hansı missiyanı yürütməlidirlər? Təşəkkür edirəm. Sualınıza keçməmişdən əvvəl bugünkü verilişimiz üçün özəlliklə iki tezisimi bir daha altını çizərək izləyicilər üçün, özəlliklə Güney Azərbaycan izləyiciləri üçün demək istəyirəm. Birincisi qeyd etdim. İran xalqları Amerikanı xilaskar kimi gözləyir. Və İran xalqlarını bu vəziyyətə gətirib çıxaran indiki İran rejimidir. Bu birinci fakt. İkincisi, İran daxilə etnik çatlar ölkəsidir. Yəni, İran kənardan bütün unitar dövlət kimi görünsə belə, İran daxildən bölünmüş bir ölkədir. İranda çox dərin etnik çox və kültürə çatlar var. Burada dünənləri İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifin çox maraqlı bir cavabını oxudum Trumpa. Mən də ondan bağlı yazdım. Qeyd edir ki, İranla bağlı sizin düşündüklərinizi vaxtı ilə nə Makedoniyalı İskəndər, nə də Çingizxan, nə də başqa mütəcavizlər deyir, işğalçılar həyata keçirə bilmədi. Bu, mən özüm də belə bunu dəyərləndirdim ki, bu, Aqoniyadan irəli gələn bir şeydir. Yəni, İskəndər Faş dövlətçiliyinin sonuna çatdı. Yəni, ondan təxminən 6 əsr sonra Sasanilər yarandı. Sonra onda ərəblər aradan apardılar. Yəni, son dönəm pəhləvilər olub. Amma İslam Respublikası quruluşu ilə bağlı insanların içində olan gözləntilər də doğrultmayayım. Yəni, şubiyyə düşüncəsindən çıxalım. Üzr istəyirəm, buyurun, davam edin. Tam razıyam. Yəni, hal-hazırda faktiki olaraq İran daxildə etnik və kültürəl baxımdan bölünmüş bir ölkədir. Bu da İranı zəif salan bir məsələdir. Güney Azərbaycanlılar artıq həm indiki rejimə, həm də Fars millətinə alternativ şüarlar səsləndirir. Heç Amerika İran içinə girməmişdən öncədən İran artıq bölünüb daxildən. Bu İranın bu müharibə öncəsi zəif tərəfləridir və biz bu məsələdə diqqətli olmalıyıq. Biz nə etməliyik? Birincisi, Amerikanın Orta Doğu projesi meydana çıxandan və Amerikanın İslam sivilizasiyasına mənsub ölkələrə hücumlarına baxmayaraq son 20 ildə hələ Orta Doğuda bir türk projesi yoxdur. Amerikanın girdiyi ölkələrin hamısında türklər yaşayır. Çünki birinci dünya müharibəsinə qədər, hətta 1920-ci ilə qədər Amerikanın hal-hazırda müharibə apardığı və bölmək istədiyi yaxın və orta şərq coğrafiyası bütünlüklə türklərin coğrafiyası idi və türklər burada yayılıb. Amerika Suriyaya girdi, 3 milyon türk bu saat orada bombaların altında kimsəsiz, sahibsiz, nə ona sahib çıxan var, nə onun gələcəyini düşünən var və onun torpaqları da əlindən alınır. Golan təpələri, hamısı türk torpaqları da əlindən alınır, İsrailə verilir. Suriyadakı 3 milyon türkün siyasətdə bugün sözü belə yoxdur və onlar bombaların altında soyqırma uğru məhv olur. Həmin türklərə sahib çıxan heç bir güc yoxdur. Türkiyənin də Suriyada yanlış siyasəti var. Türkiyə istər İraqdakı türklərə, istər Suriyadakı türklərə himayə edərkən onları türklük açısından deyil, məzhəb açısından himayə edir. Bu, və orada bir bölücülük aparır. Bu, sən şiə türksən, sən sünni türksən. Belə bir şey ola bilməz. Türkiyənin belə Orta Doğu siyasəti yanlışdır. Ümumilikdə Orta Doğunun əsas sahiblərindən birisi ərəblərdirsə, digəri türklərdir. Hətta farslar, İran dilli qruplar burada bir azınlıqdır. Amma Orta Doğuda türk projesi yoxdur. Mən bugün verilişimizdə əsas həm də bu tezi söyləmək istəyirəm. Türk projesi olmadığı dönəmdə İran daxilində Güney Azərbaycanın durumu nə olacaq? Bu mənim üçün olduqca mübahisəlidir. Konkret fikrimizi deyək, nə etməliyik? Konkret fikrimi nə etməliyik? Güney Azərbaycan təşkilatları, iç və xarici, bütün güclər birləşməlidir. Böyük Azərbaycan qurultayı keçirilməlidir. Mən bunu məqaləmdə də dedim. Bu qurultayda Amerikanın İrana hücum edəcəyi və İranı böləcəyi təqdirdə Azərbaycanın gələcəyi nə olacaq? Status quo-su nə olacaq? Azərbaycan nə qədər torpaqlara sahib olacaq? Necə dövlət quracaq? Amerika ilə masa arxasına oturub danışıqlar aparmaq üçün Azərbaycanın vahid iradəsi olmalıdır və Azərbaycan qurultayı keçirək deyərkən təkcə Güney Azərbaycanı nəzərdə tutmuram. Quzeyli, güneyli Azərbaycanın bir iradəsi olmalıdır və Türkiyə ilə uzlaşdırılmış, razılaşdırılmış bir iradəsi olmalıdır. Amerika İran içərisinə girəcəksə, biz orada nə etməliyik, nəyi istəməliyik, nəyi almalıyıq? Amerikanın müttəfiqi mi olacaq?
Yoxsa Amerikaya ordularına qarşı savaşa onu konkretləşdirək. Bayaqları verdiyim sualları tərəf mi olacaq? Qarşısında mı dayanacaq? Prosesi izləyəcəyik. İskəndər Əhəmənilər dövlətini hücum edərkən Atropat İskəndərlə müttəfiq oldu. Bəli, doğru. Və Atropatenanın müstəqilliyini də qorudu, əhalisini də qorudu və Atropatenanı savaşdan xilas etdi. Düz Azərbaycan həmin taktikanı yeritməlidir. Əsəmə xanım, həmin dönəmlə əgər paralel aparırıqsa, müqayisə aparırıq. Hər üç dönəmdə, istər Əhəmənilər dönəmində Yunan qoşunlarının qarşısına, istər Sasanilər dönəmində 3-cü Yəzdəgirdin xalq etdiyi zülümlər, istərsə də Pəhləvilərin son dönəmində heç birisində xalqdan dəstək ala bilməyib. Yəni, həmin həm Əhəmənilər, həm Sasanilər. Yəni, bu gündə İslam Respublikası quruluşu bundan nəticə çıxarmalıdır. Xalqdan heç dəstək də yoxdur. Xalq dəstəyini itirdi. Yəni, İraq müharibəsindən sonra xalqın gözləntiləri doğrulmadığından bunu itirdi. Ona görə mən verilişimizin sonuna gəlib çatdıq. Əgər təbii ki, sonda yenə də tezis şəklində mesajınız varsa eşitməyə hazırıq. Mesajı biz Amerika ilə müttəfiq mi olacaq, yoxsa alternativ mi? Azərbaycan Milli Hərəkatı hələ bunu dəqiqləşdirməyib. Heç Amerikan hökuməti də müttəfiq olmaq üçün bizə hər hansı bir təklif etməyib. Gündəmdə bizi qayğılandıran məsələ budur. Amerika hökuməti İran coğrafiyasında əhalin əksəriyyəti türkdür. Türklər İranın hər tərəfinə yayılır. İranın gələcəyi necə olacaq? Amerika İrandan nə istəyir? Amerika bunu türklər oturub masa arxasında müzakirə etməlidir. İranda əsas güc bizik. Farslar bəlkə deyil. Bəlkə biz hələ ki o imici yarada bilməmişik. Biz hələ o imici yarada bilməmişik. Çünki bizim nə İran içərisində bəlli başlı bir projemiz var, nə Orta Doğuda bəlli başlı bir projemiz var. Amma biz də siyasiləşməliyik. Bayaq Talih bəy də sual verdi. Təxminən 5 il bundan öncə Güney Azərbaycanın Macilət Parlamentinin yaradılması ilə bağlı böyük cəhdlər olundu. Əgər yaradılsaydı, Macil hökumət, parlament yaradılsaydı, bugün artıq tərəf idi. Bugün artıq bu müharibədə biz bombalar altında qalan bir xalq olaraq yox, masada İranın gələcəyi ilə bağlı status quo-ların müzakirəsində bir tərəf və bir subyekt olacaq. Biz gecikirik, çox gecikirik. Doğrudur. Mən bu verilişi belə, yəni əslində bayaqlarda qeyd etdim. Bizim Təbrizdə 2006-cı ildə başlanan Bayanış Hərəkatının il dönümünə təsadüf elədi bu veriliş və bayram ovqatında başladı və inanıram ki, məntəqədə baş verə biləcək olaylar da millətimiz üçün zərərsiz ötüşəcək. Biz bu məntəqədə heç bir xalqın haqqını, hüququnu tapdamayan dövlətlər qurmuş bir xalqı, millətik və məntəqəyə bugün hər hansı bir aqressiya, hər hansı bir anneksiya məntəqədə baş verəcəksə də biz bu məsələləri, yəni baş verə biləcək prosesləri müsbət halda dəyərləndirməliyik, yəni hansı anda müsbət halda dəyərləndirməliyik, hər baş verəcək olaydan millətimiz üçün zərərsiz çıxmağı bacarmalıyıq. Buna görə buradan da həm Yasəmən xanım, həm Talih bəy, həm öz adımdan da bütün soydaşlarımıza müraciət etmək istəyirəm ki, olaylara biganə qalmaq olmaz və çalışmalıyıq ki, bizi dünya tərəf kimi tanısın. Mən bu noktalarda istəyərdim ki, verilişimizi bitirim və Yasəmən xanımın təklif etdiyi kimi Böyük Azərbaycan qurultayına hazırlı mesajı ilə bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, Tanrı millətimizi qorusun.